Uşaqlar salam. Bugünkü testimizin izahında sizə hədəf testindən alkinlər testinin izahını verəcəm. Keçək suallarımızın izahına. Deməli yazıb ki, molekulunda 6 dənə hidrogen atomu olan alkin. Bilirsiniz ki, alkinlər CnH2 formuluna tabedir. 6 hidrogeni olan da C4H6'dır. İndi bunun 1 molu yanında neçə mol CO2 alınır? Burada 4 karbon var deyə burada 4 düşür də. 1'ə C variantıdır. İkincidə, alkinlər üçün hansı ifadə doğrudur? 2 dənə pir abitəsi var, bəli. Sizə demişəm ki, bütün karbohidrogenlər suda pis həll olur. Ona görə 2 səhvdir. Yaxşı həll olur, səhvdir. Karbohidrogenlərin hamısı suda pis həll olur. Kalium permanganat məhlullar reaksiyadan çox atomlu spirtlər yaranır. Səhvdir. Olmaz. Alkinlər kalium permanganat məhlulunu rəngsizləşdirir və məsələn ilk nümayəndəsi oksalat turşusu verir. Digərlərində isə 3 qat olan hissədən qırırdıq və sağ soldakı karbonlara müvafiq olaraq karbon turşusu yaradırdıq. Əmsalları da 3,8,4, 3,8,8 idi. Ona görə 3 də səhvdir. Bromlu suyu rəngsizləşdirir, bəli, özdə 2 molunan, çünki 2 pisi var. Cavab 1,4 A variantı. Üçüncüdə, asetilen neçə qram hidrogen birləşdirir maksimum? Asetilen C2H2'de 2 pisi var, 2 mol hidrogen birləşdirir və C2H6'ya çevrilir. 2,124 litr, əmsal verilmiş 10,4 buraya yazılır. Neçə qram hidrogen X, bu da 4. Bu da eləyir 0,4 B variantı. Sonra 4-cü sualda. Asetilen üçün nələr doğrudur? Asetilen bilirsiniz ki, lapistisiz açıq yazım. C2H2'də. Görürsünüz də 3 dənə sigması var, 2 dənə pisi var. 1 səhvdir. 1 molu 2 pisi olduğu üçün 2 mol hidrogen birləşdirər. Ona görə 2 səhvdir. 3 mol hidrogen birləşdirənlər arenlərdir də 6 elektronlu pi sistemi olan. Bir də 1 molu 3 mol hidrogen birləşdirən vinil asetilendir. Çünki onda da 3 pir abitə var. Hidratlaşanda aldehid alınır. Bəli, bunun üstə su gələndə civə iştirakında Kucherov reaksiyası aldehid alınır. Bromlu suyu rəngsizləşdirir. Bəli, çünki pir abitəsi var da doymamışdır. Cavab 3,4 B variantı. 5-ci sualda. 3 mol alkinə maksimum neçə mol xlor birləşə bilər? Alkinlərdə 2 pir abitə var. Ona görə 1 molu 2 mol xlor birləşdirir. 1 molu 2 mol xlor birləşdirirsə 3 molu 6 mol birləşdirir. 5'də D variantı. 6-cı sualda. 2 dənə qonşu alkinin, alkin bilirsiniz ki, belə yazılır. CnH2 çıx 2-də. Bilirsiniz ki, bir sinifin içərisində, yəni ümumiyyətcə hər sinif, üzvü kimyadan gedir söhbət. Hər üzvü kimyada hər sinif içərisindəki nümayəndələr bir-birindən bir və ya bir neçə CH2 qədər fərqlənir və homologlar yaradır. İndi 2 dənə qonşu alkin deyəndə biri belədirsə, biri belə olacaq. Belə. Niyə? Çünki biri o birindən, dedim axı, bir və ya bir neçə CH2 qədər fərqlənir. İndi 2 qonşudursa, deməli arasında bir dənə CH2 var. Deməli 14-in çıx 2 üstə gəl 14-in çıx 2 üstə gəl 14. 28-in üstə gəl 10 bərabərdir 122. 28 n bərabərdir 112'ye, n eləyir 3'ə. N 3'dürsə, birinci alkin deyir. Birinci alkin C3H4 olacaq, ikinci alkin C4H6 olacaq. İndi bunun 1 molu yanında, birinci alkindən gedir söhbət. 1 molu yanında bizə deyir, alınan karbon qazının həcmi. Burada 1 molu yansa neçə mol karbon qazı əmələ gəlir? 3 mol, çünki 3 dənə karbon var. 3 mol karbon qazda neçə litrdir? 1 mol dedim ki, onda 4-dürsə 3 mol 67, onda 2 eləyir. Yo, bir dəqiqə, mən bunu elə bil burada səhv böldüm. Bircə dəqiqə. Bu 112'dir. 28'in üzr istəyirəm, bu 4 eləyir. Bir dəqiqə. 28 3 dəfə 84 eləyir. Bu 112'dir. 4 dəfə. Aha. Onda bu C4H6'dır. Bu isə ondan bir dənə karbon çox idi axı. Və məndən
birinci alkinin yanmasından, 1 molunun yanmasından neçə litr karbon qazı əmələ gəlir deyir. Baxın, birinci alkin budur. Bunun da 1 molu yananda 4 mol CO2 alınır. 4 mol CO2 89,6 litrdir. C variantı, 6-da C. 7-də. Deməli, 0,2 molunda 6 Na sayda protonu olan alkini müəyyən edin. Alkin necə yazılır? CnH2 çıx ki, elə protondan danışır. Bunun 1 molunda neçə proton var, onu hesabla. Karbonda 6 proton var, orada verifdə, mörtəzədə. O eləyir 6N. Hidrogende də 1-dir, 2N çıx 2-yə vuranda, o da 2N çıx 2. Toplayanda 8N çıx 2 vur Na. 1 molunda 8N çıx 2 vur Na qədər proton var. Bəs 0,2 molunda nə qədər verib? 6 Na. Bunlar geçsin. Nələ? Vergül atanda bura bir 0 gəlir. 2 ilə 60 gedəndə 30 bərabərdir. 8N çıx 2. Buradan N neçə eləyir? 4. İndi alkini müəyyən elə. C4H6-da 4 dənə karbon aldım. Ona görə cavab 7-də C variantıdır. 8-ci sualda. Deməli, vinil asetilendi yazıram. Vinil asetilen C4H4'dür də. İndi bir də izopren. İzoprendəki 2 metil butadiyen 1,3'dür. Mənə deyir ki, molekulunda sigma rabitələrin sayı. Baxın, bu C4H4'dür. Bu C5H8'dir. Ümumiyyətcə, alifatiklərdə sigma rabitə ümumi atomun sayından 1 vahid əzikdir. 8 burada 7 dənədir, 13 burada da 12 dənədir. Buna M deyibsə, N-i tap deyir. Onda M-in üstə 5 gəl. Çünki bu bundan 5 vahid çoxdur. Aydındır mı A variantı? Sigma rabitə nə ilə arasında? Burada CC arasıdır, bir də CH arasıdır. Sayıb da tapa bilərsiniz. Mən prosto alifatiklərdə həmişə ümumi atomun sayından 1 vahid əksik hesablayıram. Yaxşı, propan. Propan C3H8'dir. Bilirsiniz ki, bundan 2 mol H2 çıxardanda alkinlərdən, alkanlardan 2 mol hidrogen çıxardanda alkinə çevrilir. C3H4 oldu. Karbon kütlə payı azalır. Xeyr, tam tərsinə karbon kütlə payı artır. Hər ikisində 36 qram karbon var. Emir artdıqca karbon faizi çox olacaq. Bir səhv. Dehidrogenləşmə prosesidir. Bəli, hidrogen çıxardır. Qeyri-polyar bilirsiniz ki, CC arasıdır da. CH arası da polyardır. İndi alkin də belə olmur mu? Bana fikir ver. Burada qeyri-polyar 2 dənədir. Burada qeyri-polyar 4 dənədir. Qeyri-polyar rabitə sayı dəyişmir, səhv yazıb. Sigma rabitənin sayı azalır. Bəli, niyə azalır bilirsinizmi? Çünki pi rabitə yaranır. Pi rabitə yarananda sigma azalır. Pi rabitə azalanda sigma artır. Çünki bir pi qırılanda 2 sigma yaranır. Amma bir pinin yaranması üçün 2 sigma qapanmalıdır. Ona görə 4 düzdür. Yəni C variantı. Aydın oldu mu? 10-da. Etin C2H2'dir. Etanol CH3, karbon 2 kat oksigen H'dır. Bunun emeri 26'dır. Bunun emeri 24, 44. Emeri 44. İndi bunun emerinə A deyibsə, bunun emerinə A üstəgəl 18 desin. Çünki bu bundan 18 vahid çoxdur. 10-cu sualda ona görə A variantıdır. 12'də. Bilirsiniz ki, kalsium karbidin üstə orada su gələndə kalsium OH2 ilə C2H2 alınır. C2H2 də orada X budur. Deyir ki, bilirik ki, C2H2 asetilen qazıdır. Qazdır deyə 11 mol 22,4 litr həcm tutur. Bəli, biz bilirik ki, qazların normal şəraitdə 1 mol 22,4 həcm tuturdu. Ona görə düzdür. Molekulunda 6 atom var. 4 dənədir.
Deyir natriumla əvəz etmə reaksiyasına daxil olur. Düz deyir. Niyə? Çünki mən sizə demişəm ki, alkinlər üçün əvəz etmə reaksiyası xarakterikdir və hətta demişəm o alkinlər əvəz etməyə girir ki, 3 qat rabitənin birləşdiyi karbon yanında hidrogen olsun. Burada da 3 qatın birləşdiyi karbonun temboli hər iki tərəfində hidrogen var. Ona görə əvəz etməyə çox rahat gedəcək. Üzərinə 1 mol klor gələndə bilirsiniz ki, P-nin biri qırılacaq. Hidrogen bir tərəfə, xlor bir tərəfə. İndi hidrogenlər eyni deyə Markovnikovu tətbiq eləmədim də. P-nin biri qırıldı, biri qaldı. Adı vinil xloriddir. Ona görə 4 səhvdir. Cavab 1-3 variant. 12-də. Butanla etindən ibarət. Butan C4H10'dur. Butin C4H6'dır. İkisi bir yerdə 8 moldur. Üzərinə hidrogen gələm, alkanlar getmir. Çünki alkanlar doymuşdur. Amma tam hidrogenləşmə deyir. Alkinlərdə 2 pi var deyə ona görə 2 mol hidrogen birləşdirəcək və doymuşa çevrilir. Baxın, qarışıq məsələsində baxdım ki, biri gedir, biri getmir. 6 mol hidrogen sərf olunur, üstə yazdım 6. Gəlin görək nə qədər C4H6 sərf eləmişəm. Nə qədər eləyir bu? 3. Əgər bu 3-dürsə 8-dən 3'ü çıxanda deməli bu da 5'dir. Butanın mol sayı 5. A variantı. 13-cü sualda. Propin üçün hansı ifadələr doğrudur? Propin C3H4'dür. Açılışı da budur da. Çünki 3 karbon düzdüm. Propin deyir. 3 karbon düzdüm. Alkin deyə 3 qatı qoydum. Sonra hidrogenləri tamamladım. Bütün karbonlar sp-dir. Xeyr. Bu karbon sp3'dür. Bunlar sp-dir. Ona görə bir səhv. Molekulunda 6 sigma var. Bu maddə C3H4 deyil. Alfatikdir deyə sigma ümumi atomun sayından bir əksik. 7 atom var, 6 sigma var. Düz deyir. Hidratlaşanda aldehid alınır. Xeyr. Yeganə alkindir ki, asetilen suyu ilə gedəndə aldehid verir. Yerdə qalan alkinlər keton verir. Natriumla əvəz etməyə girir. Bəli, çünki 3 qatın birləşdiyi karbon yanında hidrogen var. 2-4. C variantı. 14-cü sualda. Maddə alkindir. Alkin CnH2 sıx 2'dir. Proton sayı. 6 dənə karbonda var, 1 dənə hidrogende. Onda opsi proton sayı burada nə qədər eləyir? Hesablayanda 6 karbondan gəlir, 2 sıx 2 də hidrogenden. Bu da eləyir nə qədər?